Burada olduğu bilib çox üzüldüm. Düz 5 il yolunu gözlədim. Sonra əlacsızlıqdan ailə qurdum. İşdəndə ki, yoxa çıxmağın səbəbi başqa bir qızla qaçmağındır. İnana bilmirdim. Amma sonda məni inandırdılar. Yalandı bu. Səni aldadıblar. Mənə gözəl sözlər deyə-deyə, şeirlər yaza-yaza, başqa bir qızla eşk yaşamana inana bilmirdim. Amma sən inandırdılar. Sən demişdin ki, bir müddət işlərinlə bağlı şəhərdə olmayacaqsan. Amma o gedən getdin. Çox gözlədim. Amma mənim yox, məhz sənin tanışların deyəndə ki, məni aldadaraq başqasıyla getmisən. Buna inana bilmirdim. Amma sonda sən onlara inandın. Mən seyirlərdi burada səni gözləyirəm. Sənin burada olduğunu təsadüfən bildim. Düşünürdüm məni unutmuşsan. Öz həyatını yaşayırsan. Mən deyirəm illərdir, sən onu da bilmirəm, amma sən... Əsəbləşmə! İndi inandım ki, nə üçün bu yalanları uydurublar. Çünki bilirdilər ki, sənsiz yaşaya bilmərəm. Bəlkə də mən səni unudum deyə uydurublar bu yalanları. Təbrik edirəm. Buna nail oldular. İnan, baxışların heç dəyişməyib. Eyni ilə qalıb. O baxışlar ki, mənə dünyanı verirdi. O baxışlar ki, mənə sevgini nəsib eləyirdi. Vaxt var idi ki, səninlə birgə həyatın dadı tam başqa idi. İstədiyimiz kimi yaşayırdı. O zaman mənim üçün sevgi anlayışı səninlə tamamlanırdı. Gələcəkdə həyata keçirəcəyimiz məqamları belə birgə arzuluyurduq. Özümü sənin yanında ən vacib, ən əhəmiyyətli biri olaraq hiss edirdim. Yanımda olmayanda isə əksinə, özümü tənha, aciz, gücsüz hiss edirdim. Hətta səni düşünən zaman üzümdə xoş təbəssüm yaranırdı. Vaxt keçdikcə, tənhalığım məni çox qorxutdu. Səndən fərqli olaraq, mən sevgimizə sədaqətli ola bilmədim. Sənə çox öyrəşmişdim. Amma hər şey bir anda tamamən dəyişdi. Və mən səni unuda bildim. Bilirəm, artıq mənasızdır bunların hamısı. Nə etsəm də o günləri geri qaytara bilmərəm. Bağışla məni. Bağışla ki, o yalanlara inandım. Mən gedim. Son görüşümüzün olduğunu bilirəm. Sənə bir də bura gəlməyimə söz vermirəm. Mənim ailəm var. Gitmə. Nə olar? Biraz yuban. Mən səni anlayıram. İllərdir səni gözləyirəm. Nə olar? Gitmə.